Uşaqları əl qoymanın əsas həqiqətlərin siyahısında olduğunu eşidəndə bir qədər təəccüblənirlər. Çünki bugün imanlıların əksər cəmiyyətlərində bu barədə az deyilir. Ancaq dayanıb fikirləşsəniz, görəcəksiniz ki, bu həqiqətin siyahıda olması məntiqə uyğundur. Çünki əl qoyma, yaxud Allahın qüdrətini və səlahiyyətini ötürmə Məsihin bədənini davam edir. Yaşlı və cavan xidmətçilər arasında davamiyyət yaradır. Bir nəsillə o biri nəsil arasında davamiyyət yaradır. Əl qoyma xidmətinin əsas funksiyası Məsihin bədənində davamiyyəti təmin etməkdir. Bəzi ənənəvi cəmiyyətlər hesab eləyir ki, əl qoyma xidmətinin həvari Peterin günlərindən indiyə dək davam etdiyinə iddia edirlər. Mənim bu iddianı araşdırmaq niyyətim yoxdur. Sadəcə bu düşüncənin məntiqi olduğunu göstərmək istəyirəm. Nəsildən nəsilə, xidmətdən xidmətə davam etmək üçün müqəddəs kitabda əl qoyma adlanan qayda verilmişdir. Maraqlıdır, biz bunu müqəddəs kitabın birinci kitabında tapırıq və bu, Allahın xalqının bütün tarixi boyu davam eləyir. Bu, Allahın xalqının tarixində mühüm məsələdir. Mən deyərdim, onun özündə birləşdirdiyi müəyyən mənəvi məqsədlər var. Birincisi, qeyd eləyək ki, insan münasibətlərində kiminsə üzərinə əl qoymaq təbiidir. Ana qızdırmalı körpəsini görəndə düşünmədən əlini uşağın alına qoyur. Kişilər əl-ələ görüşürlər. Uzun müddət görmədiyi tanışına rast gələndə əlini çiyninə qoyur. Beləliklə, əlləri ilə toxunurlar. Adamlar adətən əlləri vasitəsilə bir-birinə toxunurlar. Ruhani dünyada əllər müəyyən məqsədlə istifadə olunur. Birincisi, ötürmək üçün. Müqəddəs kitabda biz görürük ki, əl qoyma xeyr duaları, səlahiyyəti, müdürkülüyü, müqəddəs ruhu, ənam və ya xidməti ötürmək üçün istifadə edilir. İcazə verin, bu siyahını sizə sadəcə təkrar edeyim. Əvvəllər, əl qoyma vasitəsilə xeyr duaları, səlahiyyəti, müdürklüyü, müqəddəs ruhu, ənam və ya xidməti ötürürdülər. İkincisi, əl qoymadan səlahiyyət vermək üçün istifadə edilirdi. Müqəddəs kitaba görə, əl qoyma Məsihin bədənində xidməti bir nəfərə həvalə etməyin yoludur. Eləcə də əl qoyma Allahın təyinatını tanıyır. Biz başa düşməliyik ki, Məsihçi cəmiyyətində belə məsələlər səs vermək ilə həll olunmur. Allaha aid məsələlərdə səs vermə qeyri-mümkündür. Bir çox Məsihçi cəmiyyətində imanlılar diakonlara, pastorlara və ya bir başqa adama səs verirlər. Bu, müqəddəs kitaba uyğun deyil. Təyin edən Allahdır. İsa öz həvarilərinə dedi, siz məni seçmədiniz, mən sizi seçib təyin etdim. Hesab eləyirəm, bu Məsihçi cəmiyyətində hər bir vəzifəyə, xidmətə və təyinata aiddir. Seçimi adam deyil, Allah eləyir. Çünki İsa Məsih öz bədəni olan Məsihçi cəmiyyətinə aid bütün məsələlərin üzərində başdır. İsanın səlahiyyəti ilə edilməyən təyinatları həqiqi hesab eləmirəm. Əqidəm budur ki, təyinat bir kəsi vəzifəyə qoymaq üçün deyil, Allahın ona aid verdiyi qərarı tanımaqdır. Əgər siz diakonları müzakirə etmək üçün Məsihçi cəmiyyətində görüşə gəlmisinizsə, hesab eləyirəm, məqsədiniz sizin istəyinizlə deyil, Allahın seçimi ilə diakonu müəyyən etməkdir. Bu tam fərqli münasibətdir.
Müqəddəs kitabda və ya məsihçi cəmiyyətində demokratiyaya çox az yer verilir. Demokratiya bizi demək olar ki, korluyub. Buna çox dərin getməyəcəm, çünki bu olduqca mübahisəli məsələdir. Mənimsə mübahisəyə vaxtım yoxdur. İkincisi, səlahiyyəti tanımaqdan başqa. Əl qoyma müəyyən xidmət və ya iş tapşırmaq üçün istifadə edilir. Üçüncüsü, təsdiq etmək və ya səlahiyyəti vermək üçün istifadə edilir. Dördüncüsü, təchiz etmək üçün istifadə edilir. Yəni, Allahın tapşırığını yerinə yetirmək üçün insanın ehtiyac duyduğu ruhani ənamı, ruhani səlahiyyəti və ya lazım olan başqa bir şeyi ötürmək üçün istifadə edilir. Beləliklə, icazə verin, bu siyahını yenidən təkrarlayım, çünki bu vacibdir. Əl qoymanın məqsədi Allahın seçdiyi adamları təyin etmək deyil, tanımaqdır. Əl qoyma, bir nəfərə müəyyən xidməti və ya işi tapşırmaq üçün istifadə olunur. Bir kəsə səlahiyyəti ötürmək üçün istifadə edilir. Bir kəsi ruhani səlahiyyətlə və ya lazımi ənamlarla təchiz etmək üçün istifadə edilir. İndi bəzi nümunələrə nəzər salaq. Birincisi, əhd-i ətiqdəndir. Yaradılış 48-ci fəsil 8-ci ayədən 19-cu ayəyə dək oxuyacaq. Bu, çox, çox maraqlı hissədir. Burada Yusif iki oğlunu Yaqubun və ya İsrailin yanına gətirir ki, baba öz nəvələrinə xeyir dua versin. Deməliyəm ki, Allahın xeyir duasından sonra məncə ən arzu olunan xeyir dua atanın və ya babanın xeyir duasıdır. Bunu hamınıza, xüsusilə də gənc adamlara deyirəm. Hər bir işinizdə var gücünüzlə atanızın xeyir duasını axtarın. Bu çox, çox vacibdir. Bu, Allahın xeyir duasından sonra ikinci yerdədir. Müqəddəs kitabda atanın xeyir duasının böyük əhəmiyyət kəsb etdiyini görəcəksiniz. Beləliklə, 8-ci ayədən oxuyuruq. İsrail Yusifin oğullarını görüb dedi, bunlar kimdir? Yusif atasına dedi, Allahın burada mənə verdiyi oğullarımdır. İsrail dedi, onları yanıma gətir, xeyir dua verim. İsrail artıq qocalmış, gözləri zəifləmişdi və görə bilmirdi. Yusif oğullarını atasının yanına apardı və atası onları görüb qucaqladı. Sonra İsrail Yusifə dedi, düşünmürdüm ki, üzünü bir də görərəm. Amma Allah mənə sənin övladlarını da göstərdi. Allahın sədaqəti barədə fikirləşəndə həmişə gözlərim yaşarır. Dərdə, qəmə görə isə heç vaxt, hər dəfə Allahın sədaqətini düşünəndə gözlərim dolur. Yusif övladlarını atasının dizləri yanından kənara çəkib, onun qarşısında üzünü yerə qoyaraq səcdə elədi. Müqəddəs kitabda valideynlərə və yaşlılara göstərilən hörmətə fikir verin. Sonra oğullarını götürüb Efraimi sağ əli ilə İsrailin sol tərəfinə, Menaşeni isə sol əli ilə İsrailin sağ tərəfinə çəkərək ona yaxınlaşdırdı. İsrail əllərini çarpaz uzatdı. Sağ əlini kiçik olan Efraimin, sol əlini isə Menaşenin başına qoydu. Menaşe ilk oğul olduğuna baxmayaraq, İsrail əllərini qəsdən dəyişdi. Adətən, ilk övlad daha böyük xeyir duanı alardı. Bu, sağ əllə ötürülürdü. Yusif qəsdən böyük oğlu Menaşeni Yaqubun sağ tərəfinə gətirdi. Yaqub isə müqəddəs ruh ilə istiqamətləndirilərək əllərini dəyişdi və sağ əlini Efraimin, sol əlini isə Menaşenin üzərinə qoydu. İsrail Yusifə xeyir dua verərək belə dedi, atalarım İbrahimin, İsaqın xidmət etdiyi Allah, bu günə qədər mənim qayğıma qalan Allah, məni bütün pisliklərdən xilas edən mələk. Söhbətin nədən getdiyini bilirsinizmi? Yaqub Peniyeldə mələklə görüşmüşdü. O, bu barədə danışır.
Qoy bu uşaqlara da xeyir dua versin. Onlar mənim adımla, atalarım İbrahim və İsaqın adı ilə çağırılsın. Yer üzündə çoxaldıqca çoxalsın. Görürsüz, adı ötürmək nə qədər vacibdir? Bu şeylərin çoxu indi dəbdən çıxır. Allahda isə həmişə dəbdədir. Yusif atasının sağ əlini Efraimin başına qoyduğunu gördü və bu onun xoşuna gəlmədi. O, atasının əlini Efraimin başından götürüb, Menaşenin başına qoymaq istədi. Buna görə də atasına dedi, Ata, ilk oğul Menaşedir, sağ əlini onun başına qoy, belə düz deyil. Lakin atası istəməyib dedi, Bilirəm, oğlum, bilirəm, Menaşenin nəslindən də böyük bir xalq olacaq, amma kiçik qardaşından daha böyük bir xalq törəyəcək. Onun nəslindən çoxlu millətlər yaranacaq. O gün İsrail nəvələrinə xeyrdua verərək dedi, İsrail nəsli, qoy Allah səni, Efraim və Menaşə kimi etsin, deyərək sizin adınızla xeyrdua verəcək. Yaqub beləcə Efraimi Menaşədən üstün tutdu. Bu çox aydın mətindir, elə deyilmi? Görürsünüz, bu çox dəqiqdir. Atanın sağ əlindən daha böyük xeyrdua gəlir. Bunu hamı bilirdi. Ancaq burada baş verən razılıq aydın görünür. Adi rəsmiyyət deyildi. Adi bir mərasim deyildi. Bu iki gəncin adamın, Efraim və Menaşənin həyatı, həyatında əhəmiyyətli məsələ idi. Əslində, həmin o vaxtdan etibarən bu, onların talelərini dəyişdi. Beləliklə, müqəddəs ruh ilə edilən əl qoymanın vacibliyini və əhəmiyyətini azaltmayaq. Sonra biz Saylar 27-ci fəsilə baxacaq. Burada Musa xalqa yeni rəhbər təyin etməyin lazım olduğunu Rəbbə deyir. Musa vəd olunmuş torpağa girməyəcəyini bilirdi və İsrail xalqına görə çox, çox narahat idi. Beləliklə, Saylar 27-ci fəsil 15-ci ayədə Musa Rəbbə dedi, Rəbb bütün bəşər ruhlarının Allahı icma üzərinə bir adam nəsib etsin. Məncə bu əhəmiyyətlidir. O bütün bəşər ruhlarının Allahıdır. O hər bir adamın ruhunu bilən Allahdır. O insan xasiyyətinin ən daxili dərinliyini görür. Rəbb bütün bəşər ruhlarının Allahı İcma üzərinə bir adam nəsib etsin. O da onların önündə girib çıxsın, onların önündə döyüşə gedib gəlsin. Qoy Rəbbin icması çobansız sürü kimi olmasın. Bütün müqəddəs kitabda əvvəldən axıra qədər deyir ki, qoyunlar çobansız dağıdılacaq və məhv olacaq. Bütün müqəddəs kitabda bu mövzu ardıcıl qeyd edilir. Sizə deməliyəm ki, adi halda hər birinizin insan çobanı olmalıdır. O sizi müşahidə etməli və qeydinizə qalmalıdır. Bu çox, çox vacibdir. Daha sonra başqa mövzuları tədqiq etdikdə buna yenə qayıdacağıq. Beləliklə, Rəbb nə cavab verdi? İçində ruh olan bir adamı, Nun oğlu Yeşuanı yanına gətirərək əlini onun üzərinə qoyacaqsan. Onu kahin, Eliyazar və bütün icma qarşısında dayandırıb, onların gözləri önündə ona vəzifə tapışır. Ona öz səlahiyyətindən ver ki, bütün İsrail icması ona itaət eləsin. Bunu çox xoşlayıram. Bütün səlahiyyətini demir. Çünki Musa xüsusi səlahiyyətə malik idi. Ona öz səlahiyyətindən ver, çünki bu ona lazım olacaq. Ona öz səlahiyyətindən ver ki, bütün İsrail icması ona itayət eləsin. O, hökm almaq üçün kahin Eliyazarın qarşısında duracaq. Eliyazar isə Urim vasitəsilə Rəbdən soruşmalıdır. Yeşua ilə bütün İsraillər icması Eliyazarın əmri ilə döyüşə gedib gəlsinlər. Bütün xalq. Beləliklə, Musa Rəbbin əmrini yerinə yetirdi. O, Yeşuanı götürdü və bütün xalqın önündə kahin Eliyazarın qarşısına gətirdi. Rəbbin əmr etdiyi kimi əllərini üzərinə qoydu və ona səlahiyyət verdi. Görürsünüz, bütün xalq səlahiyyətin Musadan Yeşua ötürməsini görməli idi. Xalq 40 il ərzində Musanın ardınca gedirdi. İndi isə onun davamçısı Yeşuadır. Allahın xalqı üçün bu olduqca əhəmiyyətli razılıqdır. Bundan başqa, bu adi mərasim deyildi.
Yeşuaya ilə həqiqətən nə isə baş verdi. Qanunun təkrarı 34-cü fəsildə maraqlı izah verilir. Qanunun təkrarı 34-cü fəsil 9-cu ayədə Nun oğlu Yeşua hikmət ruhu ilə dolmuşdu, çünki Musa onun üzərinə əllərini qoymuşdu. Beləliklə, görürsüz əl qoyma nəticəsində nə oldu? O hikmət ruhu ilə doldu. Bu, adi rəsmiyyət deyil, adi mərasim deyil, bu, əsl razılıqdır. İndi isə əhd-i ətikdən olan başqa bir nümunəyə keçək. Padşahlar 13-cü fəsil. Elişanın xidmətinin demək olar ki, sonu idi. Bu, tam son deyildi. Çünki yadınızdadırsa, Elişa öldü və dəfn edildi. Sonra İsraili işğal eləmək üçün atlılar gələndə, bir nəfər başqasını dəfn eləmək istəyəndə, cəsədi sadəcə Elişanın qəbrinə atıb qaçdı. Cəsəd Elişanın sümüklərinə toxunanda dirildi. Necədir, qəribədir? Allahın qüdrəti bir çox qəribə yolla ötürülə bilər. Bu çox gözəldir. Gəlin, Padşahlar 13-cü ayə və 14-cü ayəni oxuyaq. Elişa ölümcül halda xəstələnmişdi. İnsan ağlı ilə bunu başa düşmək qeyri-mümkündü. Elişa özü xəstəlikdən ölür. Sümüklərində olan Allahın qüdrəti isə ölünü dirildir. Bunu izah eləmək mümkün deyil. İzah edə bilmədiyimiz şeylər var. Hər halda öz hekayəmizi oxumaqda davam edirik. İsrail padşahı Yoaş ona baş çəkmək üçün yanına gəldi və ağlayıb dedi, Atam, ey atam, İsrailin arabası və atlıları. Vaxtı ilə eyni sözü Elişa arabada aparılan İlyasa demişdi. Əslində bunun hamımıza aidiyyəti var. Allahı tanıyan adam bütün xalqı müdafiə eləyə bilər. O ordudan güclü ola bilər. Padşah, Yoaş, salih olmasa da Elişanın xalq üçün əhəmiyyətini etiraf etdi. Elişa ona dedi, kaman və oxlar götür. O kaman və oxlar götürdü. Elişa İsrail padşahına dedi, kamanı çək. O kamanı çəkdi. Elişa əllərini padşahın əlləri üstünə qoydu. Sonra dedi, şərq tərəfdəki pəncərəni aç. O açdı. Elişa oxu at dedi. O atdı. Elişa dedi, bu Rəbbin qurtuluş oxu, arama qarşı qurtuluş oxudu. Sən aramları Afekdə axıra qədər qıracaqsan. Biz görürük ki, Yoaş 3 dəfə oxlarla vurdu və 3 dəfə Suriyalıları məğlub etdi. Elişa ona hirsləndi. Çünki Yoaş çoxlu vurmalı idi. Mən burada bir şeyə fikir verməyinizi istəyirəm. Padşah kamanı tutanda Elişanın əlləri onun əllərində idi. Oxları təsirli edən də məhz bu idi. Yenə də bu, fövqəl təbii reallıqdır. Bu göstərir ki, bir adam başqasına əlini qoyanda nə isə baş verir. İndi isə gəlin əhd-i cədidə keçək. Mən əhd-i cədiddə əl qoymanın məqsədlərinə diqqət yetirmək istəyirəm. Birincisi, xəstəyə şəfanı ötürməkdir. Mark 16-cı fəsil 16-cı ayədə İsa öz şagirdlərinə tapşırıq verir. Sonra deyir, İman edənləri isə bu əlamətlər müşahidə eləyəcək. Beşinci əlamət budur. Əllərini xəstələrinin üzərinə qoyacaq və onlar şəfa tapacaq. Başqa sözlə, xəstə üzərinə əl qoyma xəstələrə Allahın şəfasının ötürməyinin yolu idi. Yaqub 5-ci fəsil 14-cü ayə və 15-ci ayələrdə başqa qayda var. Belə yazılıb. Aranızda xəstə olan varmı? Qoy imanlılar cəmiyyətinin ağsaqqallarını çağırtırsın.
Onlar da Rəbbin adına onu yağla məhs edərək dua etsinlər. Bu, əvvəl oxuduğumuz qaydaya oxşardı. Onlar xəstənin üzərinə əl qoyma ilə dua etməlidirlər. Lakin həmçinin yağla məhs də etməlidirlər. Bunu bildiyinizə əminəm. Yağ müqəddəs ruhun rəmzidir. Beləliklə, bu ayində xəstəyə şəfa verən yağ deyil, müqəddəs ruhun ötürülməsinin rəmzidir. Sizə bir sualım var. Əl qoyma ilə yağla məhs etmə ilə əl qoyma arasında fərq nədədir? Mənim təklif etdiyim cavab belədir ki, yağla məhs etmədən əl qoyma Məsihçi cəmiyyətinin üzvləri olmayan adamlara tapşırılmışdır. Məsihçi cəmiyyətinin üzvlərinə verilən qaydada isə yağla məhs etmə əlavə olunur. Yenə də mən sizə göstərmək istəyirəm ki, adi halda hər bir imanlı Məsihçi cəmiyyətində olmalıdır. Aranızda xəstə olan varmı? Qoy imanlılar cəmiyyətinin ağsaqqallarını çağırtdırsın. Onlar da Rəbbin adına onu yağla məhs edərək dua etsinlər. Əgər siz bazar günü səhər bir, bazar günü axşam isə digər Məsihçi cəmiyyətinə gedirsinizsə, hansı cəmiyyətin ağsaqqalını çağıracaqsınız? Bəs ağsaqqalınız yoxdursa, xəstə olanda kimi çağıracaqsınız? Görürsünüz? Başqa sözlə, əhd-i cədidə görə nadir halda istisna olmaqla imanlı Məsihçi cəmiyyətinin üzvü olmalıdır. Öz rəhbərlərini tanımalıdır. Bu rəhbərliyə itaət eləməlidir və bu rəhbərliyin xidmətindən istifadə eləməlidir. Hiss eləyirəm ki, Allah bunu vurğulamağımı istəyir. Bəziləriniz dağ keçilərinə bənziyir. Sürüdən qabağa çıxırsınız və çobanınız yoxdur. Bu, təhlükəli mövqeydir. İnsanın rəhbərliyinə itaət eləmək çətindir. Ancaq Allah məğrurlara qarşıdır. İtaətkarlara isə lütf göstərər. Beləliklə, siz seçməlisiniz. Bunun istisna vəziyyətləri olur. Qayda sizə aiddirsə, özünüzü istisna hesab eləməyin. İndi isə əl qoymanın istifadə olunduğu hallara nəzarət salmaqda davam edirik. Növbəti məqsəd, müqəddəs ruhun ənamının ötürülməsidir. Həvarilərin işləri 8-ci fəsildən oxuyuruq. Birincisi, Filip Samariyaya gedib orada Məsihi vəz etdi. Möcüzələr, əlamətlər baş verdi və şəhərdə iman etmiş bütün adamlar vəftiz olundu. Beləliklə, onlar xilas olandan sonra vəftiz olundular. Çünki İsa demişdi, İman edib vəftiz olan kəs xilas olacaq. Ancaq həvarilər bununla kifayətlənmədilər, çünki daha nəyinsə lazım olduğunu bilirdilər. Beləliklə, həvarilərin işləri 8-ci fəsil 14-cü ayədən oxuyuruq. Yerusəlimdə qalan həvarilər, Samariyalıların Allahın kəlamını qəbul etdiklərini eşidəndə, Peterlə Yahyanı onların yanına göndərdi. Peterlə Yahya ora çatanda dua etdilər ki, Samariyalı imanlılar müqəddəs ruhu alsınlar. Çünki ruh hələ onların heç birinin üzərinə enməmişdi. Sadəcə olaraq Rəbb İsanın adı ilə vəftiz olmuşdular. Yenə də dünən qeyd etdiyim kimi, burada çox aydın görünür. Müqəddəs ruhu qəbul eləmədən xilas olmaq mümkündür. Burada deyilir ki, müqəddəs ruh onların üzərinə yuxarıdan indi. Mən bunu yuxarıdan gələn vəftiz, Niagara şəlaləsinin vəftizi adlandırıram. 17-ci ayəni oxuyuruq. Sonra Peterlə Yahya əllərini onların üstünə qoydular və onlar müqəddəs ruhu aldılar. Həvarilərin əl qoyması ilə ruhun verildiyini görən Şimon onlara pul təklif edərək, dedi, mənə də belə bir səlahiyyət verin, əlimi kimin üstünə qoysam, müqəddəs ruhu alsın. Görürsünüz, deyilir ki, həvarilər əllərini qoyanda müqəddəs ruh verilirdi. Növbəti fəsildə Şaul Dəməşq yolunda İsa ilə rastlaşır, gözləri tutulur, 3 gün oruç tutur. Adi şagird olan Xananya həvari deyil, peyğəmbər deyil, sadəcə şagird Xananya. Şaulun olduğu evə getmək üçün Rəbdən göstəriş aldı. Əllərini onun üzərinə qoyur və onun üçün dua eləyir. Belə deyilir.
əllərini Şaulun üstünə qoydu. Onun gözləri açıldı və müqəddəs ruhla doldu. Şaul vəftiz olundu. Beləliklə fikir verin ki, əl qoyma yalnız xüsusi xidmətçilərə aid deyil. Allahın iradəsi ilə istənilən şəxs başqasının üzərinə əllərini qoyub dua edə bilər. Ofisdə oturarkən Rut mənim yadıma saldı. Bu olduqca qeyri-adi hekayədir. Biz Havayda Konada idik və mən çox xəstə idim. Hələ sağalmağıma çox var idi. Biz mərkəzi küçə ilə gedirdik. Bir nəfər bizi ötüb və dedi, mənim üçün dua edərsiniz, xəstəyəm. Mən soruşdum, sizə nə olub? O dedi, məni elektrik cərəyanı vurub. Bilirsiniz bu nə deməkdir? O tam cərəyanı aldı. O elektrik idi. Onun çiyinləri iflic oldu. Bundan yuxarı əllərini qaldıra bilmirdi. Beləliklə, mən istəməsəm də o əl çəkmədi. Beləliklə, biz küçənin ortasında, düz restoranın qarşısında dayandıq və dua etdik. Rut əllərini onun çiyinlərinə qoydu. Növbəti gün gənclər missiyasında dua vaxtı o öz əllərini başından yuxarı qaldırdı. Əl qoyma vasitəsilə möcüzə baş verdi. Daha sonra biz Arizonada xidmət eləyəndə o bizi görmək üçün gəldi və bizə müayinə üçün həkim yanına getdiyini dedi. Həkim dedi, çiyinlərinizi yoxladıq, əllərinizi başınızdan yuxarı qaldırmağınız mümkün deyil. Yaxşı, bu sadəcə əl qoymaya aid kiçik bir nümunədir. Qayıdaq Efesə. Başqa vəz vaxtı biz bunu artıq oxumuşuq. Paul buraya gəlir və vəftizçi Yəhyanın şagirdləri olan adamları tapır. Paul onlara müjdəni izah eləyir. Onlar Rəb İsanın adı ilə vəftiz olunurlar və sonra Paul onların üzərinə əllərini qoyur. Onlar dillərdə danışır və peyğəmbərlik eləyirlər. Beləliklə, əl qoyma müqəddəs ruhun qüdrətini ötürmək üçün kəlama uyğun bir yoldur. Əslində, Əhd-i Cədiddə 5 əsas nümunə var və bu maraqlıdır. İki halda, biri Pentakost günü, digər isə Kornelinin evində. Bu bilavasitə Allahdan gəldi. Başqa üç halda Samariyada Tarsuslu Şaul, Efesdə bu əl qoyma vasitəsilə ötürülür. Beləliklə, Allah necə aparırsa elə də olur. Mən minlərlə adamı müqəddəs ruhda vəftizə gətirmişəm. Mənim xüsusi qüvvəm ondadır ki, adamları buna inandırıram. Rəbbi axtarsanız tapacaqsınız. Adamların üzərinə əllərimi qoyuram. Ancaq bunu həmişə eləmirəm. Mən deyə bilərəm ki, Allahın lütfi ilə minlərlə adamın birbaşa Rəbdən aldıqlarını görmüşəm. Biz indi davam eləyəcəyik. Əl qoymanın növbəti məqsədi Məsihçi cəmiyyətinin xidmətçilərinə səlahiyyət verməkdir. Bunlar bəzən diakon adlandırılır. Yunanca diakon sözünün mənası xidmətçi deməkdir. Bunu bəzi məsihçi cəmiyyətləri başa düşsə, necə də dəyişər? Demək istəyirəm ki, bəzi məsihçi cəmiyyətlərində diakonların şurası böyük səlahiyyətə malikdir. Onlar xidmətçi şurası adlandırılırsa, necə olar? Görürsünüz, bəzi terminləri səhv başa düşürük. Yaxşı, həvarilərin işləri 6-cı fəsildə məsihçi cəmiyyəti çox yaxşı problemlə üzləşdi. Onlar elə sürətlə böyüyürdü ki, diqqətə ehtiyac duyan kasıblara və dul qadınlara qayğı göstərə bilmirdilər. Əhd-i Cədidin məsihçi cəmiyyətinə aid başqa bir sözlə sizə demək istəyirəm. Onlar dul qadınlara görə məsuliyyəti qəbul etdilər. Bunu özlərinə öhdəlik bilirdilər. Bugün problem bundadır ki, hökumət üzərinə həddindən çox məsuliyyəti götürüb və nəticədə məsihçi cəmiyyəti öz öhdəliklərini daha başa düşmür. Ancaq mən yenə də hesab eləyirəm ki, məsihçi cəmiyyəti hər halda kasıbların qeydinə qalmalıdır. Beləliklə, imanlılar həvarilərin yanına gəlib dedilər, işlər yaxşı gedmir, dul qadınlar diqqətdən kənarda qalır. Beləliklə, həvarilər dedilər, yaxşı, tədbir görəcəyik. Bu olduqca mühüm vəziyyətdir. 12 həvari imanlıların cəmiyyəti çağırıb dedi, Allahın kəlamını vəz etmək işinə atıb, maddi işlərlə məşğul olmağımız düzgün deyil.
Ey qardaşlar, aranızda etibar qazanmış, ruh və hikmətlə dolu olan 7 kişi seçin ki, onları da bu işə təyin edək. Biz isə özümüzü duaya və Allahın kəlamını yaymağa həsr edək. Həvari xidməti nədən ibarətdir? Dua və kəlamı yaymaq xidməti. Bu idarəçilik deyil. Öz məsuliyyətini yaxşı yerinə yetirə bilsinlər deyə, onlar idarəçilik işini başqalarına tapşırdılar. Beləliklə, onlar dedilər, aranızda etibar qazanmış 7 kişi seçin. Onların hamısı müqəddəs ruhla dolu olmalıdır. Erkən məsihçi cəmiyyətində müqəddəs ruhla dolu olmayan heç diakon belə təyin edilmirdi. Bu, həvarilərin müdrikliyi idi. Gördüyünüz kimi, onlara pul işi tapşırılırdı. Onlar imanlıların cəmiyyətinə adamları seçməyə imkan verirlər. Sonra onlar bu adamları qəbul etdilər və onlara tapşırıq və vəzifə verdilər. Bundan sonra imanlıların cəmiyyəti bu adamlardan daha şikayətlənə bilməzdi, çünki onları özləri seçmişdilər. Allahın müdrikliyini görürsünüz. Beləliklə deyilir ki, onlar bu adamları həvarilərin qarşısına gətirdilər. Onlar isə dua edib üzərinə əllərini qoydular. Onlar səlahiyyəti ötürdülər. Əgər siz diakon deməyi xoşluyursunuzsa, deyə bilərsiniz. Ancaq diakon sözü burada istifadə edilmir. Mən köməkçi sözünə üstünlük verirəm. Həvarilər dedilər, biz çox məşğuluq, bizə köməkçilər gərəkdir. Köməkçinin mövqeyi çox-çox vacib idi. Maraqlıdır, görün bunlardan ikisinin başına nə gəlir. Stefan birinci şəhid oldu, Filip isə Allahın təsdiqlədiyi müjdəçi oldu. Beləliklə, əziz bacı və ya qardaş, əgər siz xidmətçi vəzifəsi ilə başlayırsınızsa, bilin ki, başqa bir mövqeyə növbəti addım mütləq olacaq. Əslində, xidmətçi mövqeyisindən başlamırsınızsa, Allah sizi heç vaxt irəli çəkməyəcək. Çünki Allah yalnız nərdivanın aşağı pilləsindən başlayan adamları irəli çəkir. Əl qoymanın növbəti məqsədi həvariləri göndərməkdir. Bilmirəm, bəlkə bəzilərimiz fikirləşir, Əhd-i Cədiddə yalnız 12 həvari olub. Bu elə deyil. Mən həvari adlandırılan təxminən 20 nəfəri hesablamışam. 12 əsas həvari olub. Sonra başqa həvarilər də olub. Onlar adları ilə qeyd olunur. Onların bəzilərinə nəzər salacaq. Həvarilərin işləri 13-cü fəsildə Antaykadakı məsihçi cəmiyyəti haqqında yazır. Bu, hər cəhətdən nümunəvi məsihçi cəmiyyəti olub. Faktiki olaraq, o, Yerusəlimdəki məsihçi cəmiyyətini ötüb keçmişdi. Yerusəlimdəki kilsə fikrini həddindən çox özünə cəmliyirdi. Görürsünüz, bugün bu məsihçi cəmiyyətlərimizin ən böyük problemlərindən biridir. Əksər məsihçi cəmiyyətlər fikrini o qədər özündə cəmləşdirir ki, əsl iş üçün vaxtı qalmır. Əsl iş isə müjdəni onu heç vaxt eşitməyənlərə vəz etməkdir. Lakin Antakyadakı adamların məqsədləri başqa idi və bu çox vacibdir. Həvarilərin işləri 13-cü fəsil 1-ci ayədən oxumağa başlayırıq. Antakyadakı cəmiyyətdə peyğəmbərlər və müəllimlər var idi. Beşinin adı çəkilir. Barnaba, Niger adlanan Şimeon, Kirenalı Luki, hökümdar Hirodun süd qardaşı Menahem və Şaul. O sonra Paul oldu. Siz peyğəmbərlərin və müəllimlərin olduğuna inanırsınızsa, həvarilər üçün də yol açıq olmalıdır. Sizə bunu izah eləyəcəm. Bu adamlar Rəbbə xidmət edir. Məncə müqəddəs yazı bunlar Rəbbə səcdə edib deyir. Bu çox vacibdir. Mən bu barədə danışacağım. Səcdə hər şeyin əsasıdır. Bu adamlar Rəbbə xidmət eləyib oruç tutarkən müqəddəs ruh onlara dedi, Barnaba ilə Şaulu mənim tapşırdığım iş üçün ayırın. Fikir verin ki, müqəddəs ruh Allah kimi danışır. İki nəfəri mənim tapşırdığım iş üçün ayırın. Sizcə müqəddəs ruh bunu necə dedi? Sizcə səs havadan gəldi, yoxsa o 5 nəfərdən biri vasitəsilə danışdı? Siz öz qərarınızı verə bilərsiniz. Mən isə şəxsən bunun peyğəmbərlik sözünün olduğuna inanıram. Sonra oruç tutub dua etdilər. Mən oruc və duaya çox inanıram. Dərinə getmək üçün vaxtım yoxdur. Ancaq adamlar dua və orucu öyrənməsələr, məsihçi cəmiyyətində bir çox şey heç vaxt baş verməyəcək. Bu, onların ikinci dəfə oruç tutduqları vaxt idi. Onlar kəlamı eşidəndə artıq orucda idilər.
Oruç tutub dua etdikdən sonra onların üzərinə əllərini qoydular və onları yola saldılar. Onları yola saldılar. Lütfən fikir verin ki, onlar gənclərin rəhbərini seçmədilər. Bəzi məsihçi cəmiyyətləri belə edərdi. Onlar iki böyük adamı seçdilər. Onlar ən yaxşı adamlarını göndərdilər. Müjdəçiliyə aşağıda olan deyil, ən zirvədə olanı göndərərlər. Məsihçi cəmiyyəti bu gün yenə də bunu öyrənməlidir. Misionerlər və ya siz onları necə adlandırırsınızsa, aşağı səviyyədə xidmət edənlər deyil, onlar Allah tərəfindən seçilən başçılar olmalıdırlar. Səhv edərək daxili strukturumuza o qədər başımız qarışıb ki, özümüzlə elə məşğuluq ki, Rəbbin istəklərinə yer qalmır. Bilmirəm, bəlkə indi söyləyəcəyim xətrinizə də yarar, ancaq bugün bəzi ölkələrdə müqəddəs ruhun hərəkatında adamların əksəriyyəti Ptolomeyin dövründəki astronomlara bənziyir. Astronomiya haqqında biliyiniz azdırsa sizə deməliyəm ki, mən də çox bilmirəm. Ancaq Ptolemey hesab eləyirdi ki, günəş yerin ətrafında fırlanır. Kopernik gəlib dedi, xeyr, əksinə, yer günəşin ətrafında fırlanır. Kilsə onu bu sözlərə görə qətlə yetirmək istədi. O, qaçıb həyatını xilas etdi. Kilsə niyə bu qədər qəzəbləndi? Çünki bu, onların ənənələrinə zidd idi. Mən hesab eləyirəm ki, bir çox məsihçi bugün Ptolomeyin dövründəki kimi yaşayır. Onlar hələ də iman eləyirlər ki, Allah bizim ətrafımızda fırlanır. Onlar bunun əksinə olduğunu hələ bilmirlər. Biz Allahın ətrafında fırlanırıq. İsa bizim xeyrimiz üçün gəlməyib. Biz onun izzəti üçün yaşayırıq. Oxunan mahnıların bəzilərinə nəzər salsanız görəcəksiniz ki, onlar İsa'nın mənim üçün edəcəkləri barədə deyirlər. Bu çox gözəldir, ancaq bizim İsa üçün nə edəcəyimiz daha vacibdir. Əsas məsələ budur. Hər halda bu məsihçi cəmiyyəti iki ən yaxşı nümayəndəni göndərdi. Onlar göndəriləndə onlar peyğəmbərlər və müəllimlər idilər. Lakin Həvarilərin İşləri kitabının növbəti 14-cü fəslini oxuyanda görürsünüz ki, bu iki nəfər haqda belə deyilir. Şəhərin əhalisi iki hissəyə bölünmüşdü. Bir hissəsi yəhudilərin, digər hissəsi isə Həvarilərlə idi. Sonra 14-cü ayədə deyilir, amma həvarilər Barnaba ilə Paul bunu eşidən kimi, beləliklə onlar həvarilər oldular. Onlar necə həvari olurlar? Müqəddəs ruhun istiqaməti ilə məsihçi cəmiyyəti tərəfindən göndərilməklə. Görürsünüz, həvari sözünün mənası göndərilmiş şəxsdir. Cəmiyyət sizi göndərməyibsə, siz həvari deyilsiniz. Beləliklə, 12 şagirdlərdən olmayan iki nəfər buradadır. İndi isə Paul və Barnaba həvarilər adlanırlar. Onlar necə həvarilər oldu? Müqəddəs ruhun təyinatı ilə. Onlar müqəddəs ruhun səsini necə eşitdilər? Onlar dua edirdilər, oruç tuturdular, Allaha səcdə eləyirdilər. Məsihçi cəmiyyətinin rəhbərləri bunu edəndə həvarilər meydana çıxırlar. Yaxşı, sonra Əhd-i Cədiddə ağsaqqalları təyin etmək üçün əl qoymadan istifadə olunurdu. Həvarilərin işləri 14-cü fəsil 23-cü ayədə burada deyilir. Barnaba və Paul imanlılar üçün hər cəmiyyətdə ağsaqqallar seçərək dua və orucla onları inandıqları Rəbbə əmanət etdilər. Beləliklə, əvvəllər ağsaqqalları təyin etmək həvarilərin işi idi. Sonra Efes şəhərində onu təmsil edən Timoteyə yazaraq Paul deyir. Timoteyə 5-ci fəsil 17-ci ayədən başlayırıq. Paul onu ağsaqqallar barədə təlimatlandırır. O deyir, cəmiyyəti yaxşı idarə edən ağsaqqallar, xüsusən vəz və təlim işində zəhmət çəkənlər, maddi və mənəvi cəhətdən təmin olunmağa layiq görürsün. Maddi və mənəvi cəhətdən təmin olunsun. Əhd-i cədidi tətbiq etsəniz görəcəksiniz ki, söhbət maddi təminatdan gedir. Əhd-i cədiddə hörmət boş söz deyil. Hörmət göstərəndə adamın ehtiyaclarını nəzərə almaq gərəkdir. Bir dəfə demişdim, sıfırı ikiyə vursanız yenə sıfırdır. Beləliklə təminat anlayışı var.
Allahın kəlamına öz vaxtını tam həsr edənlər, xidmət etdikləri adamlar tərəfindən təmin olunmalıdırlar. Bu, onların həsr etdikləri vaxta müvafiq olmalıdır. Paul ağsaqqallar barədə danışmaqda davam edir. 19-cu ayə. İki yaxud üç şahid olmadıqda bir ağsaqqala qarşı olan ittihama əhəmiyyət vermə. Lütfən buna fikir verin, bu çox vacibdir. Əgər ən azı iki şahid olmasa, vəzifəli şəxsə qarşı ittihamı dinləməyin. O qədər görmüşəm ki, Allah adamına qarşı böhtan atılır və adamlar iki və ya üç şahid tələb eləmədən böhtanı qəbul edirlər. Heç vaxt belə eləməyin, çünki iblis xidmətçiyə qarşı yalan ittihamlar qaldıraraq hücum eləyir. Budur müdafiə. İki və daha yaxşı üç şahid olmasa, ağsaqqala qarşı ittihamı qəbul eləməyin. Bu qaydaya riayət etsək, məsihçi cəmiyyətində çox şey dəyişər. Paul həmin fəsildə 20-ci ayədə davam edir. Allahın Məsih İsanın və seçilmiş mələklərin önündə sənin öhdənə qoyuram ki, ayrı seçkilik salmadan, tərəfkeşlik eləmədən bu təlimatlara riayət eləyəsən. Sonra o deyir, heç kimin üzərinə tələsərək əl qoyma, başqalarının günahlarına şərik olma, özünü pak saxla. Burada söhbət ağsaqqallardan gedir. Heç kimin üzərinə tələsərək əl qoyma deyəndə, yəni ağsaqqalı tələsik təyin etmə deyir. Çox ehtiyatlı olun və Allahın iradəsini yerinə yetirin. Çox ehtiyatlı olun, çünki müəyyən xüsusiyyətləri olan adam tələb olunur. Bunu dəfələrlə demişəm, əl qoymaq asandır, əl qoymamaq çətindir. Böyük səhv edib ağsaqqalı təyin etsəniz, ondan can qurtarmaq problemdir. Beləliklə, Paul Timoteyəyə çox-çox ehtiyatlı ol, deyir. Allahın seçimində tam əmin olmayana qədər heç kimin üzərinə əllərini qoyub ağsaqqal təyin eləmə. Sonra o deyir, başqalarının günahlarına şərik olma, çünki sən ya mən layiq olmayan adamı ağsaqqal təyin etsəm, o məsihçi cəmiyyətini və Allahın xalqını istismar edəcək və mən onun günahında şərik olacağım. Beləliklə, biz çox, çox ehtiyatlı olmalıyıq. Nümunəvi hesab etdiyim Fort Lauderdale-dəki məsihçi cəmiyyətimizdə ağsaqqalları təyin edəndə, inanın mənə, onlar çox ehtiyat edirlər. Bu yaxınlarda üç nəfər təyin olunmuşdu. Onlar iki gün ərzində suallara cavab verməli oldular. Hər şeyə diqqət yetirilirdi. Məncə, ağsaqqallar tələsik təyin olunanda məsihçi cəmiyyətində çoxlu problemlər yaranır. Görürsünüz, əl qoyma mövzusundan nə qədər ibrət dərs ala bilərik? Görürsünüz, bu balaca məsələ deyil. Beləliklə, xidmətçi, həvari və ya ağsaqqal təyin olunanda əl qoymanın mənası nədir? Xidmət üçün bir kəsi ayırmaq, onu təsdiqləmək, təchiz etmək və ona səlahiyyəti ötürməkdir. Sonra əl qoymanın başqa funksiyası mənası da var. Paul Romada yaşayan məsihçilərə yazıb demişdi, sizə ruhani bir ənam çatdırmaq məqsədindəyəm. Lakin Paul o vaxt Romaya getmədi, sonra getdi. Timoteyə 1-ci fəsil 6-cı ayədə Paul Timoteyə yazır, üzərinə əl qoymağımla Allahın sənə verdiyi ənamı alovlandırmağını xatırladıram. Beləliklə, Paul əllərini Timoteyin üzərinə qoyanda ona bir ənamı ötürdü. Burada istifadə edilən Yunan sözü xarizmadır. Xarizmatik sözü də bundan gəlir. İcazə verin, öz şəxsi fikrimi sizlə bölüşüm. Mənlə razı olmaya bilərsiniz. Bu sizin cənnətə getməyinizə təsir göstərməyəcək.
Təkcə məni sevməlisiniz. Hesab eləyirəm ki, Timoteyə ötürülən ənam həvariliydi, çünki başqa həvarilər də olub. İndi isə gəlin Timoteyin həvariliyinə nəzər salaq. Timotey də həvari olub. Ola bilsin, siz bunu bilmirsiniz. Lakin mən müqəddəs kitabdan bunu sizə göstərəcəm. Saloniklərə 1-ci fəsildən 1-ci ayə. Salonikdəki məsihçi cəmiyyətinə bu məktubu 3 nəfər yazmışdır. Əhd-i cədidin dövrü üçün bu təbii haldır. Paul, Sila və Timotey. Beləliklə, məktubun müəllifləri bunlardır. Yalnız Paul deyil, lakin Paul, Sila və Timotey. Sonra həmin məktubun 2-ci fəsli 6-cı ayədə bu adamlar, yəni Paul, Sila və Timotey deyirlər. İzzəti heç bir insanda, nə sizdə, nə də başqalarında axtardıq. Məsihin həvariləri kimi bunu sizdən tələb edə bilərdik. Beləliklə, bu 3 nəfər Paul, Sila və Timotey həvari olub. Başa düşürsüz. Həvari xidməti keçmişdə qalmayıb. Çünki Efeslilərə 4-də deyilir ki, Allah imanda birliyə çatmağımız üçün həvari təyin etdi. Səmimi olan hər kəs etiraf edər ki, bizim imanda birliyimiz hələ yoxdur, düzdür? Beləliklə, həvari, pastor, müjdəçi, peyğəmbər, müəllim, iş tamamlanana qədər hamısına ehtiyac var. Beləliklə, mən sizə neçə nəfəri göstərdim? Paul, Barnaba, Sila və Timotey. Düzdür. Beləliklə, Pentakost günündən sonra təyin edilən 5 həvaridən 4-ünü tapmışıq. Mən Timoteyin həvariliyinə nəzər salmaq üçün bir az vaxt ayırmaq istəyirəm. Timoteyin həvari olduğunu mən artıq sizə göstərdim. O necə həvari oldu? Məncə bu çox vacib sualdır. Çünki məncə məsihçi cəmiyyətində həvarilər bugün çox lazımdır. Fikir verin. İsa Efesdəki məsihçi cəmiyyətinə bu barədə demişdi. Çünki həvari olmadıqları halda özlərini həvari adlandıranları sınaqdan keçirdi və onların yalançı olduğunu müəyyən elədi. Özünü həvari adlandıran hər kəsi qəbul eləməyin. Onları sınaqdan keçirmək gərəkdir. Bilirsiniz yalançıların axırı nə olur? Bilirsiniz? Bilmirsiniz yalançıların axırı nə olur? Onların axırı yanan göldür. Beləliklə, bu çox ciddi məsələdir. Kimsə həvari olduğunu iddia eləyir. Əslində isə o həvari deyil. Onun axırı yanan göldür. Gəlin indi başqa vəziyyətə nəzər salaq. Həvarilərin işləri 16-cı fəsildə Paul Sila ilə 2-ci misioner səyahətinə başlayır. 1-ci ayədən oxuyuruq. Paul Derbe və Listraya gəldi. Listrada Timotey adlı bir İsa şagirdi var idi. Onun anası imanlı bir yəhudi, atası isə Yunan idi. Məsihçi cəmiyyətində bir kəsin vəzifəyə təyin edilməsi üçün bir tələb var. Listra və Konyadakı imanlı bacı-qardaşlar onun barəsində xoş sözlər deyirdi. Öz cəmiyyətində onun barəsində xoş sözlər deyilməlidir. Öz cəmiyyətində onun barəsində xoş sözlər deyilmirsə, başqa adamların fikri böyük əhəmiyyət daşımır. Bir neçə il əvvəl biz İsveçdən Yerusəlimə gəlib xidmət eləyəndə bizlə bərabər çalışmaq üçün bir bacı göndərildi. Birinci həyat yoldaşım Lidiya çox diqqətli idi. Bütün tövsiyə məktublarını oxudu. Bunların sayı çox idi. Axırda dedi, bir şey çatmır. Onun öz cəmiyyətindən tövsiyə məktubu yoxdur. Biz onu qəbul etdik, lakin sonra peşman olduq. O, bir çox problemə səbəb oldu. Buna görə də mən bu ibrət dərsini unutmamağa çalışıram. Bir nəfəri seçəndə ən vacib tövsiyəni onunla birgə yaşayan, onunla birgə işləyən, onu tanıyan adamlar verməlidir. Onlar tövsiyə vermirsə, başqalarının məsləhəti dəyərli deyil.
Timoteyin xidmət etdiyi və ya üzv olduğu məsihçi cəmiyyətindəki ağsaqqallar onun barəsində xoş sözlər deyirdi. Beləliklə, Paul onu özü ilə götürdü və dedi, Mənlə gəl. Daha sonra oxuyuruq ki, bunu çox diqqətlə oxumalıyıq. Timoteyə 4-cü fəsil 14-cü ayədə Paul Timoteyə dedi, Ağsaqqallar əllərini sənin üzərinə qoyanda sənə peyğəmbərlik sözü ilə verilən səndə olan ruhani ənama etinasızlıq etmə. Beləliklə, mən belə nəticəyə gəlirəm ki, peyğəmbərlik sözü deyilmişdi. Timotey Paul və Sila ilə getməlidir. Bu peyğəmbərlik sözünün əsasında və onun xasiyyətdə bələd olduqlarına görə, yerli ağsaqqallar Timoteyin üzərinə əllərini qoydular və onu göndərdilər. O, həvarilik ənamını və ya xarizmasını aldı. Mən bunu belə başa düşürəm. İndi siz bunu Timoteyə 1-ci fəsil 6-cı ayədə Paulun Timoteyə dediyi söz ilə əlaqələndirməlisiniz. Bu səbəbdən sənin üzərinə əl qoymağımla Allahın sənə verdiyi ənamı alovlandırmağını xatırladıram. Bunu müxtəlif cür başa düşmək olar. Məncə vəziyyət belə olmuşdu. Listrada peyğəmbərlik verildi və lazımi tərzdə yoxlandı. Peyğəmbərliyə görə Timotey, Paul və Sila ilə getməli idi. Ağsaqqallar dedilər, biz onu dəstəkləyirik. Paul dedi, mən onu qəbul edirəm. Fikir verin ki, bu peyğəmbərlik çox əhəmiyyətli idi. Peyğəmbərlik ya əhəmiyyətli olur, ya da boş söz olur. Paul və ağsaqqallar onun üzərinə əllərini qoydular və həvarilik ənamını ona ötürdülər. Timoteyə 1-ci fəsil 18-ci Ayədə Paul Timoteyə belə yazır. Oğlum Timotey, əvvəlcədən sənin haqqında söylənən peyğəmbərlik sözlərinə əsasən bu əmri sənə həvalə eləyirəm ki, bu sözlərə güvənərək yaxşı mübarizə aparasan. Peyğəmbərliyin əsl məqsədi qarşıdurma ilə üzləşəcək şəxsi ruhlandırmaq, Allahın onu seçdiyinə onu inandırmaqdır. Əl qoyma barədə kitabımda bir hadisəni təsvir etmişəm. Bu kitab buraya, Yeni Zelandiyaya da gəlib çıxıb. Yeni Zelandiyada olduqca tanınmış bir məsihçi rəhbər, adını çəkməyəcəm. Birləşmiş Ştatlarda olanda ona aid bir peyğəmbərlik edilmişdi ki, ona bir iş tapşırılmalıdır. O çox məyus oldu, təslim olmağa hazır idi və bunu oxuyub dedi, peyğəmbərliyə uyğun hərəkət edəcəm. Mən onun adını sizə deyəcəm. Onun adı Shortdur. Doğrudan da onu xidmətə gətirən peyğəmbərlik sözü oldu. İndi isə o bu və başqa millətlərə təsir göstərir. Görürsüz, müqəddəs ruhla verilən peyğəmbərlik nə dərəcədə əhəmiyyətli ola bilər? Sizə açıq deməliyəm. Peyğəmbərliyin çoxluğundan bezmişəm. Mən bunu xarizmatik falabaxma adlandırıram. Adamlar gəlir, əllərini qoyub deyirlər, siz bunu edəcəksiniz və siz onu edəcəksiniz. Ola bilər, ancaq əksər hallarda bu baş vermir. Peyğəmbərlik ilə fala baxmağın arasında çox nazik xətt keçir. Bilirsiniz ki, fala baxanlar həqiqəti söyləyə bilər? Siz bunu bilirsiniz? Həvarilərin işləri 16-cı fəsildə fala baxan qız Paul və Silanın kim olduğunu bildi. Filippi şəhərində hələ heç kimin xəbəri olmayanda o artıq bilirdi ki, bu adamlar Allah Taalanın qullarıdır və bizə xilas yolunu bildirirlər. Bu qız İblisin xidmətçisi idi. Mən sadəcə sizi xəbərdar eləmək istəyirəm. İndi isə çox qısaca təhlükə və ehtiyat barədə. Mənim çox az vaxtım qalıb. İki təhlükə var. Birincisi, artıq söylədiyim kimi, layiq olmayan olan bir kimsəni təsdiqləyirik. Sonra onlar nizamsızlıq yaradır və bu nizamsızlığa görə siz qismən məsuliyyət daşıyırsınız. İkinci, mən bunu ruhani murdarlanma adlandırıram. Siz kiminsə üzərinə əllərinizi qoyub, murdar ruhdan azad olması üçün dua eləyə bilərsiniz. Lakin siz özünüzü müdafiə eləməyə qadir olmalısınız, çünki bu iki tərəfli ola bilər. Ya siz Allahın ruhunu ötürəcəksiniz, ya da ki, murdar ruh sizə təsir göstərəcək. Yadımdadır, əsgərlikdə olanda bir dəfə biz, bir qrup imanlı, kəskin depresiyadan əziyyət çəkən bir adamın üzərinə əllərimizi qoyub dua etdik. Bunu Rəbdən göstəriş almadan öz başına etdik. Bilirsiniz nə baş verdi? Hamımız depressiya hücumuna məruz qaldıq. Biz özümüzü müdafiə etməmişdik. Beləliklə, siz kiminsə üzərinə əl qoyub dua eləyəndə sizə müdafiə gərəkdir. Bu dua və itaət ilə edilməlidir. Müqəddəs ruh sizə istiqamət verməlidir.
Allahın ruhi ilə yönəldilənlərin hamısı Allahın oğullarıdır. İsanın qanı ilə müdafiə olunun. İsanın qanı altında özünüzü müdafiə eləməyi bacarın. İsanın öz şagirdlərinə dediyini yadda saxlayın. Mən sizə səlahiyyət vermişəm ki, düşmənin bütün gücünü ayaq altında əzəsiz və heç nə sizə zərər vurmayacaq. Amin.